Ötən gün Prezident İlham Əliyevin imzaladığı fiziki şəxslərin problemli kreditlərinin həlli ilə bağlı əlavə tədbirlər haqqında fərmanı böyük sevinclə qarşılanıb. Eyni zamanda insanların bununla bağlı bir çox sualları yaranıb. Bütün bu suallara Maliyyə Bazarlarına Nəzarət Palatasının nümayəndəsi Orxan İsmayılovdan cavab istəyəcək. Orxan müəllim, xoş gəlmişsiniz. Əvvəlcə təşəkkür edirəm studiyamıza gəldiyiniz üçün. İstərdim ilk olaraq buna aydınlıq gətirək. Bu fərman kimlərə şamil olunur? Yəni fərmanın birinci hissəsi və ikinci hissəsi. Çox sağ olun studiyaya dəvət etdiyiniz üçün. Mən də qısaca olaraq elə fürsətdən istifadə edib bu misli görünməyən bir fərmanla bağlı öz vətəndaşlarımızı təbrik eləmək istəyirəm və cənab prezidentə bir təşəkkürümü bildirmək istəyirəm. Kimə şamil olunur sualı bu? Bizə də palataya da hal-hazırda çoxlu suallar daxil olur buna bağlı, banklara da müxtəlif suallar daxil olur. Qısaca olaraq fərmanla bağlı şərh vermək istəyərdim. Bu fərman bildiyiniz kimi iki hissədən ibarətdir. Birinci hissə borclananların devalvasiyalar nəticəsində yaranmış izafi borc yükünün qarşısının alınmasına bağlı dövlət tərəfindən güzəşt paketinin təqdim olmasıdır. İkinci hissəsi isə borclananlara, həm bu borclananlara və digər bir qrup borclananlara növbəti dövr üçün güzəşti kreditlərin verilməsi və mövcud kreditlərinin restrukturasiyası nəzərdə tutur. Birinci hissəyə gəldikdə, mən burada iki tarixin xüsusi önəmini vurğulamaq istəyərdim. Yəni, burada əsas prinsip fərmandan irəli gələn bundan ibarətdir ki, borclananlarımız devalvasiyalar tarixindən əvvəl müəyyən xarici valyutada borc öhdəliyi almışlar banklar tərəfindən və bu borc öhdəliyinin icrası ilə bağlı gözlənilməyən və onların proqnozlaşdırmadığı, özlərinin risklərini idarə edə bilmədiyi formada devalvasiya baş verdi və xarici borc formasında olan borc yükünün manat ekvivalentində də artmış oldu. Və bu ödənişlərdə müəyyən çətinliklər yarandı həmin borclananlarda. Fərman da məhz dövlət tərəfindən nəzərdə tutulan güzəşt paketi bu borclananların yaranmış izafi borc yükünün, həmin devalvasiyalar nəticəsində gözlənilməyən borc yükünün dövlət tərəfindən qarşılanması nəzərdə tutur. Burada qeyd etdiyim ki, tarix 21 fevral 2015-ci il, digər tarix isə 21 dekabr 2015-ci il tarixlərdir. Və burada ilkin şərt bundan ibarətdir ki, həmin bu tarixlərə borclananlar tərəfindən qalıq borc yükü 10.000 ABŞ dolları və yaxud da ki 17.000 manatdan az çox olmamalıdır. Yəni 21 fevral tarixinə əgər hər hansı bir borclanan vətəndaşın 10.000 dollar ekvivalentindən aşağı borc yükü mövcud idisə, artıq o bu proqramdan faydalanan şəxs hesab olunacaqdır və bu proqramdan faydalanacaqdır. Eyni zamanda həmin borclananın növbəti dövrlərdə ödənişləri və borc yükünün qaytarılması da bir istisna deyil. Yəni, hesab edirəm ki, bu fərmanda nəzərdə tutulan və borclananların növbəti dövrlərdə intizamlı davranışını stimullaşdıran bir məqam da, xüsusi məqam da buna ibarətdir ki, yəni əgər vətəndaş intizamlı davranaraq borc yükünü bağlamışdırsa, o zaman... Yəni yeni məzənnə ilə ödəyib, qapadıbsa borcunu... Ona nəzərdə tutulan güzəştlər, tətbiq olunan güzəştlər artıq vətəndaşın özünə qaytarılacaqdır. Və bir məqam da insanlar maraqlandırır ki, 10.000 dollardan artıqdırsa əsas borc, bunun 10.000-inə güzəştlər tətbiq olunacaq, məsələn 15.000 dollar idisə, heç olmasa 10.000-inə güzəşt tətbiq olunacaqmı yoxsa? Fərman çərçivəsində faktik olaraq borc yükü, əsas borc qalığı 10.000 dollardan aşağı olan xarici valyuta öhdəliklərinə şamil olunur. Yəni, əgər borc 10.000 dollardan yuxarıdırsa, bu faktik olaraq bu vətəndaş bu çərçivəyə daxil olmayacaq. Fərman çərçivəsində düşməyəcəkdir, bəli. Və əsas borc məbləğinə devalvasiyalar nəticəsində əlavə olunan bu məbləğ, yəni izafi borc yükü dediyiniz qaydada kompensasiya edildikdən sonra yerdə qalan borcun yenidən hesablanması, restrukturizasiyası necə aparılacaq? Bu da faktiki olaraq burada da hesablanmış faizlərin, dəbbə pulunun, cərmələrinin güzəşt edilməsi nəzərdə tutulur, yəni banklar tərəfindən və digər hissə isə faktiki olaraq aşağı faizli, 1%-lik bir yeni kreditlərin həmin borclananlara təqdim olması, yəni restrukturasiyanın həmin aşağı faizlə təqdim olması nəzərdə tutulur ki, bu da belə deyək, banklar tərəfindən həmin borclananla münasibətlərin bərpasına xidmət edəcəkdir. Yəni, bunu nəzərdə tuturuq ki, artıq banklar və borclanan arasında münasibətlər pozulmuşdur, yəni belə deyək, maliyyə vasitəçiliyi azalmışdır və yeni münasibətlər aşağı faizli
münasibətlərin formalaşması artıq həmin maliyyə vasitəçiliyinin bərpasına da xüsusi bir töhfə verəcəkdir. Və istərdim bu fərmandan sonra vətəndaşların atacağı addımlar barədə bir aydınlıq gətirəsiz. Hələ ki, borcu bağlamayan insanlar nə etməlidir və artıq borcunu yeni məzənnə ilə ödəyib bağlamış insanlar hansı addımlar atmalı? Çünki yəqin ki, ötən gündən artıq müəyyən çeklərini, müqavilələrini axtaran insanlar var. Bütün bunlara ehtiyac varmı? Qısaca olaraq belə deyərdim ki, hal-hazırda vətəndaşlarımızın bu proseslərdən narahatçılığına heç bir əsas yoxdur. Yəni, hər hansı bir təşviş edilməsinə ehtiyac yoxdur. Bu baxımdan ki, yəni, bu paket özü sosial paketdir və birbaşa olaraq vətəndaşlara yönəlmiş bir paketdir ki, bunun növbəti addımları da məhz vətəndaşları birinci sırada saxlamaqla vətəndaşların tam rahatlığını təmin etmək məqsəd daşıyacaqdır. Və biz də, banklar da, əlaqəli aidiyyatı digər dövlət qurumları da maksimum olaraq yəni, vətəndaşlarımızın rahatlığını təmin etməyə çalışırıq. Və burada da əsas məqam bundan ibarət olacaqdır ki, bizdə formalaşmış ilkin bir siyahı mövcuddur. Bu siyah da banklarla həmin bu siyahlar dəqiqləşdirilir ki, hər bir borclanan üzrə ödəniləcək vəsaitin həcmi müəyyən olunur və bundan sonra da hər bir bank tərəfindən öz müştərisinə bununla bağlı məlumat veriləcəkdir. Və bayaqlar qeyd etdiyimiz kimi, burada iki kateqoriya borclananlarımız mövcud olacaqdır ki, hansı ki, öz borclarını tam bərpa ediblər, ödənişlərini yerinə yetiriblər və hər hansı bir borc öhdəliyi mövcud olan borclananlar mövcuddur. Və hətta bəzi işlər məhkəmədə olanlar da var. Bəli. Bu tip borclananlar da var ki, yəni onlar da faktiki borclarını ödəməmiş borclananlar kateqoriyasına daxil edə bilərik. Borclarını tam ödəmiş vətəndaşlarımız öz vəsaitlərini birbaşa olaraq nağdsız formada bank hesablarında görəcəklər, kartlarına vəsaitlər təmin ediləcəkdir, ödəniləcəkdir. Digər vətəndaşlarla bağlı isə qeyd olunduğu kimi xüsusi restrukturasiya proqramı təqdim olunduğuna görə həmin vətəndaşlar təqdim olunan bankların özlərinin müraciətləri, həmin siyahı üzrə müraciətləri əsasında banka xidmət olunduqları, münasibətdə olduqları banka yaxınlaşmaqla öz yeni müqavilələrinin imzalanması və bu cür proseduranın davam edilməsi nəzərdə tutulacaqdır. Bəzi insanlar deyirlər ki, onlar artıq müəyyən sənədləri itiriblər, müqavilələri artıq əllərində yox, çünki hesablarını artıq kreditlərini bağlayıb və bunu gözləmirdilər. Onların məlumatları yəqin ki, sistemdə var artıq, onlar nə etməlidirlər? Bəli, həmin borclananlarla bağlı, yəni qeyd olunduğu kimi, daha çox onlar narahatdırlar. Məlumatlar mövcuddur. Yəni vətəndaşların həmin sadəcə olaraq belə deyək, banklar tərəfindən göndəriləcək bildiriş əsasında banka yaxınlaşmağı, sənədlərinin əsas şəxsiyyəti təsdiq edən sənədlərin təqdim edilməsi hesab edirik ki, yəni yetərli olacaqdır və həmin vətəndaşlar hər hansı bir çətinlik olmadan öz vəsaitlərini əldə edə biləcəklər. Ümumilikdə, yəni biz bununla bağlı daha detallı prosedurlarımızı da hazırlayırıq ki, bununla bağlı da cənab prezident tərəfindən verilmiş fərmanda palata qarşısında 15 gün ərzində bu qaydaların, prosedurların, mexanizmin hazırlanması tapşırığı verilmişdir ki, 15 gündən sonra, yəni biz artıq dəqiq mexanizmlərdə olacaqdır və hansı sənədlərin təqdim olunması tələb olunduğu vətəndaşlara bildiriləcəkdir. Və onu da qeyd etmək istəyirəm ki, yəni bu maksimum bayaqlar qeyd olunur. Bu fərmanın özünün ruhunda vətəndaşın müdafiəsi, vətəndaşın sosial vəziyyətinin yaxşılaşdırılması nəzərdə tutulub ki, bütün bundan sonrakı addımlar da ardıcıl olaraq məhz bu prinsipə xidmət edir. Dollarda olan kreditlərlə bağlı qeyd etdiniz və eyni zamanda bildirdiniz ki, manatda olan kreditlərə də müəyyən güzəştlər var, yəni restrukturizasiya var. Bu hansı kateqoriya insanlardır? Yəni manatda hansı tip kreditlərə tətbiq olunacaq? Burada iki sual mövcuddur. Yəni, belə deyək, manat bir var ki, 21 fevral tarixinə qədər xarici valyutada borcu olan və daha sonra manata çevrilən kreditlər mövcuddur. Bunlar valyutasının dəyişməsindən asılı olmayaraq, yəni onlar da birinci paketə də dövlət tərəfindən təqdim olunan güzəş paketinə də daxil ediləcəkdir. Və ikinci kateqoriya bizim manat aktivlərimiz, manat kreditləri mövcuddur ki, bunlar əvvəlcədən məhz manatda olan kreditlərdir ki, burada fərmanın ikinci hissəsi, yəni paketin ikinci hissəsi restrukturizasiya prosesləri şamil olunacaqdır. Yəni, belə deyək, burada əgər manat borclarının da ödənilməsində çətinliklər olan vətəndaşlarımız mövcuddursa, onların da
kreditlərindən güzəşli şərtlərlə restrukturizasiyası təmin ediləcəkdir və onların da bundan sonraki belə deyək, bankla münasibətlərinin bərpa olması təmin olunacaqdır. Fərmanda 1 illik gecikmə müddəti qeyd olunur. Əgər 1 ildən daha azdırsa gecikmə müddəti, vətəndaşlar bu kimi tədbirlərdən necə yararlana bilərlər? Yəni, ola bilər ki, bu fərman tətbiq olunmasın, lakin palatanın tövsiyələri nədir? Ya vətəndaşa, ya onunla bank arasındakı münasibətlər necə tənzimlənməlidir? Bunu qeyd eləmək istəyərdim, xüsusi qeyd eləmək istəyərdim ki, bu fərman hesab edirəm ki, bu bank müştəri münasibətlərində yeni bir səhifənin açılmasına xidmət etdi. Biz əgər əvvəlki tarixi səyahət etsək, görərik ki, məhz bu 2015 devalvasiya hadisələrindən sonra borclananların ödəmə qabiliyyətinin itirilməsindən əlaqədar banklar və müştərilər arasında münasibətlər bir fərqli prizmaya keçmişdi. Sanki problemin həlli istiqamətinə keçmişdi. Bugünkü fərman artıq bu səhifəni geridə qoyur. Yəni, banklar və borclananlar artıq yeni bir səhifədən başlayırlar və öz münasibətlərini bundan sonra da təmin edəcəklər. Fərmanda restrukturizasiya dediyimiz 360 gündən, 1 ildən artıq borclara şamil olunur. Lakin hər bir borclanan, banklar da əvvəlki dövrlərdə də müxtəlif restrukturizasiya paketləri təklif edirdilər. Ki, hesab edirəm ki, banklar da artıq bu fərmandan motivasiya olunaraq xüsusi proqramları öz borclananlarına, öz müştərilərinə təqdim edəcək. Mesajı artıq aldılar banklarda. Və elə banklar demişkən, xatırlayırsınızsa, bundan əvvəl dövlət başçısının müraciəti, çağırışlarından sonra bəzi banklar müştərilərinə bəzi güzəşlər etdilər. Yəni, daha aşağı məzənnə ilə yenidən hesablamalar oldu. Bununla bağlı banklara hansısa formada güzəşdə olacaqmı, yoxsa? Bununla bağlı, belə deyək, bu fərman çərçivəsində prosedurlar ilkin, belə deyək, həmin problemli olan ödənişlərin bərpasını nəzərdə tutur. Bununla əlaqədar növbəti addımları isə biz faktiki olaraq indiki dövrdə banklarla əməkdaşlıq çərçivəsində həmin bu siyahını da müəyyən edirik. Onların müştərilərinə verəcəyi güzəştlərlə bağlı da müzakirələr aparılır və hesab edirik ki, növbəti dövrlərdə bu məsələlərə də baxıla bilər ki, yəni bu proseslərin ümumiyyətlə təşviqinlə bağlı palata tərəfindən hansı işlər həyata keçirilə bilər. İstərdim son olaraq bir daha vətəndaşlara, yəni bu kateqoriyaya aid olan insanlara nə demək istərdiniz? Yəni palata olaraq müraciətiniz nədən ibarətdir? Yəqin ki, sizə də çox sayda zənglər olur, müraciətlər olur. Bəli, artıq yəni bu hesab edirəm ki, bu zənglər problem zəngləri deyil, sevinç zəngləridir və müraciətlər də sevinç müraciətləridir ki, hər bir vətəndaşımız artıq bu proqramdan faydalandığını necə faydalanmasına bağlı suallardır. Mənim əsas mesajım bundan ibarət olardı ki, yəni fərman verilibdir və fərmanın icrası tapşırığı verilibdir və fərman icra olunmalıdır. Yəni bu fərmanın da qeyd olunduğu kimi ruhunda vətəndaş dayanıbdır və bizim üçün də birinci prioritet vətəndaşın maddi rifahının, sosial vəziyyətinin yaxşılaşdırılması dayanıbdır. Və biz də bütün həm palat olaraq, banklar olaraq, adiyyəti digər dövlət qurumları da bu istiqamətdə maksimum vətəndaşların rahatlığını təmin edəcəyik. Vətəndaşlarımızdan səbirli olmağını və artıq belə deyək də, gözlənilən xüsusi bir hal, xüsusi bir fərman verildi və bu prosesin ödənişlər mərhələsinə qədər səbirli olmaqlarını xahiş edərdim və onu qeyd eləmək istəyərdim ki, həmin fərman çərçivəsində düşən hər bir vətəndaş öz vəsaitini bu nağdsız formada, bu və digər formada bu paketdən faydalanacaqdır. Təşəkkür edirəm, çox sağ olun. Sizə də uğurlar arz edirəm qarşıdakı bu gərgin işlərinizdə. Çox sağ olun. Xatırladaq ki, qonağımız Maliyyə Bazarlarına Nəzarət Palatasının nümayəndəsi Orxan İsmayılov idi.